Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Bugün mən sizlərə 5-ci sinif riyaziyyat böyük summativ qiymətləndirmə nömrə 1 testinin suallarını izah edəcəyəm. Keçək 1-ci sualımıza baxaq. Verilən ədədlərdən hansı 999-a bərabərdir? Bunları uşaqlar bir-bir hesab edə bilərsiniz və ya da 999-u özünüz qura bilərsiniz. 900. 900 ədədini nətə qura bilərik? Rum rəqəmini tanıyırıq, hamısını bilirik hansılar nədir? 900-ü qurmaq üçün deməli 900 1000-ə yaxındır. 1000 M yazırıq. Amma bu M 1000-dir. 1000-dən neçə çıxsaq 900 qalır? 100-ü. Deməli C də bilirik ki 100-dür. C-ni önünə yazıracağım. Bilirik ki böyük rum rəqəminin soluna, yəni əvvəlinə kiçik rum rəqəmi gələndə böyük rum rəqəmi kiçik rum rəqəmi çıxılır. Sonra 999. 90. 90 da 100-ə yaxındır. 100 C-dir. Bu 100-ü 90 əmətdən ötərək önünə 10 artırmalıyıq. 100-dən 10 çıxanda qalır 90. Bir də qalır 9. 9 10-a yaxındır. Onu yazırıq, amma bu 9 olmaqdan ötəri qabağına 1 artırırıq. Və salam, o da olacaq D bəndi. Keçdik 2-ci suala. 2-ci suala baxırıq. Hansı ifadə 76.975 ədədini ifadə edir? Hansı ifadə? Yəni, mərtəbələr vahidlərinin ayrılışdır. Burada 5 təhlikdir, 7 onluqdur, 9 yüzlükdür, 6 minlikdir. 7 10 minlikdir. Deməli 7-dən sonra görürsüz 4 dənə rəqəm var. 7 deməli 10 minə vurulmalıdır. Baxın. Üstə gəlir A bəndə uyğun gəlir. Üstə gəlir 6 6-dan sonra 3 rəqəm var. Deməli 3 rəqəm olanda 1000-dir. 6 deməli minə vurulmalıdır. Çünki 6 minli ifadə edir. Burada 9-u yenə minə vurulur. Səhv eliblər. Olmaz. Burada səhv oldu. Amma B bəndə uyğun gəlir. 7-ni 10 minə vuranda 70 min edir. Doğru. 6-nı minə vuranda 6 min edir. Doğru. 9-u 100-ə vuran 900 edir. 7-ni 10-a vuranda 70, 5 də təhlik. B bəndə uyğun gəlir. 2-yə B bəndə uyğun gələcək. 3-cü sual. Əsmərin 10, Nalənin isə 14 konfeti var idi. Onlar konfetləri özləri və daha 4 rəfiqələr arasında bərabər sayda olmaqla bölsələr hər birinə neçə konfet düşər? Hansı tənliyi həll etməklə konfetlərin sayını tapmaq olar? Hər bir tənliyi məsələdəki situasiyaya uyğun izah etməklə cavabımızı əsaslandırın. Deyir, hər bir tənliyi məsələdəki situasiyaya uyğun izah etməklə cavabımızı əsaslandırın. Baxaq. Əsmərin deməli neçə konfeti var? 10. Əsmərin 10 konfeti var. Aha. Nailə. 14 konfeti var. Onlar konfetlər özləri və daha 4 rəfiqələr arasında bərabər sayda bölməsidirlər. Bunlardan sabah bir başqa 4 rəfiqədə var. 4 dənə ta ki X adında Xalidə var. Məsəl üçün, Xalidə. Sonra Mədinə. Sonra olsun A ilə başlayan Aydan. Bir də olsun Çinarə. Deməli bunların ikisinin cəmi neçə konfet olacaq? Cəm 10-dan 14 gələn neçə edir? 24. Cəm 24 konfet var. Burada neçə dənə şəxs var olur? Əsmər Nailədən başqa. 1, 2, 4 dənə rəfiqə. 3, 4, 5, 6. 6 rəfiqə var. Deməli, uşaqlar, bunlarda deyil, 4 rəfiqələr arasında bərabər sayda olmaqla bölsələr hər birinə neçə konfet düşər? Hər birinə düşən konfet tapmaq üçün bu 24 dənə konfeti, yəni 10-dan 14-ün cəmini bölməliyik. Bunların yəni sayını insanlar sayına neçə eləyir? 6-ya. Bu da hər birindən düşən konfetin sayını ifadə edir x. Burada deyir ki, hansı tənliyi həll etməklə konfetlərin sayını tapmaq olar? Burada B bəndində olan tənliyi həll etməklə konfetlərin sayını tapmaq olar. Cavab yəni bura B bəndinə uyğun gəlir. Yəni 24 bölünsün 6 bərabər 2, yəni x də bərabər olacaq 4. Burada sonra deyir ki, hər bir tənliyi məsələdəki situasiyaya uyğun izah etməklə cavabımızı əsaslandırın. Burada da 20 məhsul bölünən tapmaq üçün məlum bölünən qismətə bölsək, yenə x-i 4 alarıq. Burada yox, almarıq. Burada mümkün deyil. Yəni bunu necə ifadə edə bilərik? Yəni bu onu deyir ki, A bəndində yazılıb 24 bölünsün x bərabər 6-sə, yəni 24 dənə konfeti 6 adam arasında bölsək, hər birinə neçə konfet düşər? Bu onu ifadə edir. Sonra
Burada x heç cürə 4 alına bilmir. Bu C bəndi konkret səhvdir. D bəndi də məsələn D bəndi uyğun gəlir. X-i burada 24 tapacaqsınız. 24 də bunların konfetlərin sayı olacaq. Amma bizdən onu istəmir. Bizdən nə tələb olunur? Hər bir şəxsə neçə konfet düşür? O lazım bizə. B bəndi daha uyğundur. B bəndi uyğundur bizim məsələmizə. Yəni cavabımız olacaq B bəndi. Yəni bu şəkildə məsələni həll etmiş oluruq. Keçdik 4-cü suala. A nöqtəsinə uyğun 10-lu kəsr hansıdır? A nöqtəsinə uyğun kəsr. Bax fikir vermiş olaq. A nöqtəsi burada 0-dan 127 ilə 0-dan 128 arasındadır. Burada görürük neçə bölgü var. Onu sayırıq. 1, 2, 3, 4, 5, 6. Demək 0-dan 127. Demək neçə hissə var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 hissə var. Deməli bu aralıq belə bölünübdür. Burada diqqət eləsək. Yəni 0-dan 127 ilə 0-dan 128 aralığı neçə bərabər hissəyə bölünür uşaqlar? 10, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Yəni mən bunu belə yazaram. Yəni 0-dan 127-dən sonra gələn bu ilk bölgü sizə göstərim nə bunu böyük bir şəkildə. Yoxsa belə başa düşməzsiniz. 0-dan 127-dən sonra gələcək 0-dan bu 27-nin sonu əslində 0 artıra biləriz. Çünki 10 kəsin sonuna son sayda 0 artırma olur. Yəni bu sonra 0 artırırsaq belə bu 280-dir. Bu olur bir ilk bölgü 0-dan üzr istəyirəm 270-dir. 270-dir. Bu olur 0-dan 1000-də 271. Sonra belə davam edir. 272 belə. Yəni 1 2 3 4 5 6-cı bölgü olacaq 0-dan 1000-də 276. Sonra 277 olacaq. Sonra 278 olacaq. Sonra 279. Sıra 0-dan 1000-də 280 olacaq. O sonunda 0 gəlir, o yazılmır. Yəni cavab 0-dan 1000-də 276 olacaq. Cavab B variantı. Keçdik 5-ci suala. Hansı kəsir 12-də 6 kəsirinə bərabər deyil? Burada 12-də 6 kəsirini ixtisas aparsaq, hissə-hissə. Birinci 2-yə ixtisas aparsaq, 6-nın 2 bölündə 3 düşür. 12-nin 2 bölündə 6 düşür. 3, 6, 3 var. Bərabər olmayan lazımdır. A bəndi getdi. Təzədən bunların hər ikisini 3-ə bölsəm, 3-ü 3-ə bölən 1 düşür, 6-nın 3-ə bölən də 2 düşür. 2-də 1 də var. Bir də 12-də 24 də var. Bu 12-də 6 kəsirinin sürət məxrəcini ikisini 2-yə vursam, 24-də 12 alınır. Demək C bəndi də alındı, A bəndi də alındı, D bəndi də alındı. Alınmayan 4-də 3 oldu. 5-ci sualın cavabı B bəndi. Keçək 6-ya. Görə 6 nə deyil? 4 çıxılsın 0-tam %1 üstə gələk. 2,4 çıxılsın 3,2. İfadəsinin qiymətinin hansıdır? Bunun bir-bir hesablama lazımdır. 4-dən çıxırıq. 4-ün vergülü sonunda olur. Natural ədədlərin son, vergülü sonundadır. 0-dan %1-i. Bura 2 dənə 0 artırırıq uşaqlar. 10-dan 1 çıxana qalır 9. Bu da qalır 9. 9-dan 0 çıxan 9 qalır. 3-dən 0 çıxan 3 qalır. Sonra üstündən 2,1 gəlməli. Yəni üstə gələk 2,1. Vergül uşaqlar alta düşməli. Boş qalan yerə 0 artırırıq. 9, 10, 0, 1 yada 5, 6. 6-dan %9. Sonra 3,2 çıxmalıyıq. Çıxaq 3,2. Boş qalan yerə 0 artırır. 9-dan 0 çıxdı 9 qalır. 10-dan 2 çıxan 8 qalır. Vergül çatan vergül görürsünüz. 5-dən 3 çıxana qalır 2. Cavab olur 2-dən %89. Yəni cavab olacaq 2-dən %89. Yəni B variantı. İndi isə 7-ci suala keçək. 7-ci sual. 10 kiloqram şəkər tozunun 5-8-də 3 kiloqram mürəbbəyə 2,8-də 1 kiloqramı isə kompot bişirmək üçün işlənildi. Neçə kiloqram şəkər tozu qaldı? Qalan şəkər tozunu tapmaq üçün, ümumi şəkər tozunu, yəni 10 kiloqramdan çıxmalıyıq. Mürəbbiyə sərf olunan şəkər tozu üstə gələk kompota sərf olunan şəkər tozunun cəmini. Yəni 10 kiloqram şəkər tozu almışsınız marketdən. 15,8-də 3 kiloqram mürəbbiyə sərf eləmişsiniz. 2,8-də 1 kiloqramlı kompota. Bunların cəmini tapıb
ümumi aldığımız şəkər tozundan çıxmalıyıq ki, yerdə görə nə qədər şəkər tozu qalır. Bu da bərabərdir. 10 çıxa, birinci mərtəzədən sizə hesab edirik. Bu da qarışıq ədədlərin toplanmasıdır uşaqlar. 5-in üstündən 2 gələn 7-dir. 7 tam. Məxrəz olduğu kimi qalır 8. 3-ün üstündən 1 gələrsə 4-dir. Sonra natural ədədlərin qarışıq ədədlərin çıxılmasıdır. Natural ədədlərin qarışıq ədədlərin çıxanda biz bilirik ki, buradan bir vahid ayırırıq. Olur 9 tam. 1-in yerini yazırıq 8-də 8. Çıxılsın 7 tam 8-də 4. Burada 9-dan 7 çıxanda 2 qalır. 2 tam 8-də 8-dən 4-dən 8-dən 4 çıxana qədər 4. 4-dən 8-i burada ixtisar aparsa 4-ə bu da olacaq. Yuxarıda 1 qalacaq, aşağıda 2 qalacaq. 2 tam 2-də 1 kiloqram olacaq. Cavab 2 tam 2-də 1, yəni D bəndi. Keçək 8-ci suala. 8-ci sual konkret, yəni məsələ deyil. Sual 8. Deyir, Hidayət birinci gün kitabın 5-də 2-sini, ikinci gün isə 5-də 1-ini oxudu. Kitabı oxuyub qurtarmaq üçün o daha 56 səhifə oxumalıdır. Hidayətin oxuduğu kitab neçə səhifədir? Məsələn, iki üsulu həll edin. Kəsirlərin toplanması, çıxılması və tam istəmə odilində. Birinci, kəsirlərin toplanması və çıxılması üsulunu həll edin. Demək, Hidayət birinci gün nə qədər kitab oxuyub şəhərlər? Qeyd deyil, hamısına. Kitabın 5-də 2-sini oxuyub. 5-də 2-si. İkinci gün nə qədər oxuyub? Kitabın 5-də 1-ini oxuyub. Aha, kitab oxuyub qurtarmaq üçün daha 56 səhifə oxumalıdır. Əlavə 56 səhifə oxumalıdır. Hidayətin oxuduğu kitab neçə səhifədir? Uşaqlar, deməli, hələ 56 səhifədə oxumalıdır ki, kitab tamamlansın. Bunu tənliklə də həll edə bilərik. Tam istə modillə də. Deməli, biz burada nəyəyik? Belə yazaq. Birinci oxunmuş hissədən tapaq. Yəni, yazıram oxunmuş hissə. Oxunmuş hissə olacaq belə. 5-də 2, birinci gün oxunmuşdur. 5-də 1-də 3-cü gün. Bu oldu 5-də 3. Bu oxunmuş hissədir. Onda oxunmamış hissə, yəni qalan hissə. Oxunmamış hissə. Yəni, bütöv kitab 5-də 5-dən çıxırıq, oxumuş hissən 5-də 3-ü. Qalacaq 5-də 2. Aha. Burada deyir ki, oxunmamış hissə 56 səhifədir. 56 səhifə qalıb, o yəni oxunmamış hissədir. Deməli, kitabın 5-də 2 hissəsi, yəni oxunmamış hissəsi 56-ya bərabərdir. Biz, yəni bu hissəsinin görədiyini tapılmaz. Belə yaza bilərik. Kitabın səhifələrini sayın. Kitabı səhifələrini x-dən işarələrsək, səhifələrini x desək, yəni x-i tapmaq üçün 5-də 2-ni, x-i 5-də 2-yə vuranda 56 alasınız. Və yaxud da ki, hissəsinə görə ədədin tapılmasıdır. Yəni, uşaqlar, kitabın 5-də 2 hissəsi 56-dır. Yəni, 5-də 2 hissəsi 56 olan biz səhifələrin sayını tapmalıyıq. Səhifələrin sayını taparıq. Taparıq. Buna törədə, hissəsinin görə ədədə tapanında da 56 ədədi vermiş ədədə hissə küsusdan kəsirə bölürsünüz. 56-ın bölürsünüz 5-də 2-yə. Ədədə kəsirə bölündə ədəd olduğu kimi qalır, bu da tərsindən çevrilir, vurulur 2-də 5. 56-ın 2-yə bölürsünüz, vurursunuz 5-ə. 28, 28-də 5-ə vuranda 40, 0 yazıb 4 yazıb da, bu da 140. Bu belə. Bu uşaqlar. Tam hissə modelini deyildi. Bu, kəsirlərin toplanması, çıxılması nə idi? İndi bizə tam hissə modeli lazımdır. Tam hissə modelini necə həll edəcək, onu göstərim sizə. Buradan yazın. Buradan məncə görəsiniz. Deməli, Hidayət birinci gün kitabın 5-də 2-sini oxuyub, ikinci gün 5-də 1-ini oxuyubdur. Kitabı oxub tarifmaq üçün daha 56 səhifə oxumalıdır. İndi tam hissə modelini necə eləyəcək? Bizə kitabın səhifləri lazımdır, düzdür mü? Biz kitabı bir dənə düz bucaq formasında təsəvvür edəyik. Düz bucaq formasında. Bu bizim kitabımız uşaqlar. Bütöv kitab. Yazıram kitab. Aha. Bunun məxrəzə 5 varsa, deməli 5 bərabər hissə bölməliyik. 5 bərabər hissə bölmək üçün 4 bölgə eləməlisiniz ortadan. 1, 2, 3, 4. Burada hamısı bir-birinə bərabər. İndi mən dəyək çəkə bilmədim. Yəni, burada hissələr hamısı bərabərdir. Əvvəl birinci gün 5-də 2-sini oxuyub. 5-dən 2 hissəsini. 2-sini işləyirəm.
5'te 2. Sonra daha ikinci gün isə 5'də 1'ini oxudu. Yəni 5 hissədən 1'ini oxuyubdu. Deməli 2 gün ərzində deməli neçə hissəsini oxudu? 5'dən 3'ü oxudu. 5'də 3'ü oxudu. Deməli bu qalan hissədir. Deməli 5'dən 2'sini nədir? Qaldı. 5'də 2 qaldı. Bu qaldı. Qalan deyir, kitabı oxub qurtarmaq üçün o daha 56 səhifə oxumalıdır. Burada deyir ki 56 səhifə oxumalıdır. Görürsünüzmü? Aha. 56 səhifə oxumalıdır. Deməli bu 56 2 damanı əhatə edir. Bu qalan hissə, bax bu qalan hissə uşaqlar 56-dır. 56 2 damanı bir dənə damanın qiymətini tapmaq üçün bir dənə hissənin qiymətini tapmaq üçün 56-nı deməli 2-yə bölərsiniz. 56-nı 2-yə böləndə düşəcək 28. 28 buradan. Bax belə. 28. Aha. Sonra biz bu bir dənə damanı 28 isə hamısı 28-ə bərabərdir. 28, 28, 28, 28. Kitabda neçə dənə dama oldu? 1, 2, 3, 4, 5. Demək 5-ə vurarsınız 28-ə biz də kitabların sayını tapacaq. Səhifələrin sayını tapacaq. O da olacaq 140. Demək kitabın səhifələrinin sayı yenə 140-dır. Bu da sizə tam hissə modelində həll qaydası. Baxın. Baxın uşaqlar. Belə. Belə daha rahat görsənir məncə. Keçək indi 9-cu suala. Doqquzuncu sual yazıb ki, 4-də 3 hissəsi 36 olan ədəd hansıdır? Hissəsinin yürə ədədini tapılmasıdır. Hissəsinin yürə ədədini tapmaq üçün verilmiş ədədi hissə göstərən kəsir bölmək lazımdır. Bunu tam hissə modelində yaza bilərsiniz. Belə kəsirlərin bölməsi usulu ilə. Yəni 36-nı böləsiniz 4-də 3-ə. Hissəsinin yürə ədədini tapmaq üçün verilmiş ədədi hissə göstərən kəsir bölürsünüz. Mən 6-cı sinif qaydasını deyirəm əslində. 5-ci sinifdə biraz fərqlidir. Onu qeyd edeyim. Öz 5-ci sinifini belə öyrətmişəm. 36 vurulsun, tərsini çevrilir. Böləndə ədəd olduğu kimi qalır, bunlar tərsini çevrilir. 3-də 4. Demək 36-nı 3-ə bölüb 4-ə vuracaq. 36-nı bölürük. 3-ə vururuq 4-ə. Məxrici bölüb sürəti vururuq. 12, 12 vurulsun 4 edir 48. Bunu tam hissə modelini yazmaq istəsək, bir dənə model çəkirik. Bu axtarılan ədəd uşaqlar. Bu nədir? Yəni ədəd yazam, yəni axtarılan ədəd. Burada məxrəcdə 4 var deyə bunu 4 bərabər hissəyə bölürük. 4 bərabər hissəyə bölməsini 3 kəsim eləməlisiniz. 4-də 3-ü 36-dır. Yəni 4-dən 3-ünü ştrikləyirsiniz. 1, 2, 3. Bu 4-dən 3-ü neçəyə bərabər 36-ya? 3 hissə 36-ya bərabərsə, bir dənə damanı tapmaq üçün 36-nı böləsiniz 3-ə düşəcək 12. Demək hamısı 12-dir. 12, 12, 12, 12. Onu axtarılan ədəddə 4-dən 12-dir daha. 4 vurulsun 12 bərabər olacaq 48. Belə. Keçək 10-a. 10 sual. Sol. 115 şagirdin 5-də 3 hissəsi müxtəlif idmanla idman bölmələrində məşğul olur. İdmanla neçə şagird məşğul olur? 115 şagirdin 5-də 3 hissəsi müxtəlif idman bölmələrində məşğul olur. İdmanla neçə şagird məşğul olur? Deməli 115 şagirdin 5 bərabər hissədən 3-ü müxtəlif idmanlarla məşğul olur. Yəni 115-in 5-də 3 hissəsini tapmalısınız. Yəni ədədin hissəsini tapanda verilmiş ədədi hissə göstərən kəsirə vururuq. 115-ə vurarsınız, yəni 5-də 3-ə bərabər. 115-i məxrəcə 5-ə bölürsüz. Vurursunuz 3-ə sürətə. Bərabər. 2 dəfə 21-i yox. Üzr istəyirəm. 23 edir. 23-də vururuq 3-ə. Edəcək neçə? 69. Tam hissə modelini yazası olsaq, deməli, ola bilər müəllimimiz tam hissə modelini soruşar. 115 şagirddir bu uşaqlar. Bütöv 115 şagird. 115 şagird. Bu 115 şagirdin 5-də 3 hissəsi müxtəlif idman məşğul olur. Demək 5 bərabər hissəyə bölmək üçün 4 bölgə aparırsınız. 1, 2, 3, 4. 5 salın. 1, 2, 3, 4, 5. 5 bərabər hissədən 3 bərabər hissəsi idmana gedənlərdir. İdman yazıram qısa olaraq. İdmanla məşğul olanların sayını istəyirik bizdən. Deməli, biz 115-i neçə bərabər hissəyə bölmüşük? 1, 2, 3, 4, 5. Deməli, 115-i bölürük 5-ə.
115-i 5-ə bölərək bir dənə damanın qiymətini tapırıq. Bir hissənin qiymətini tapırıq. O dedi 23. Demə, hamısı 23-dür. 23, 23, 23, 23. Belə. Bizə nə deyir ki, idmanla məşğul olanlar? İdmanla məşğul olanlar da 3 dənə hissəyə əhatə edir. Demə, 3-ü vuracaqıq 23-ə. Yəni, 3 dənə 23-ün cəmi. O da olacaq 69. Belə. Keçdik 11-ə. Hansı hasıl 20 milyonu ifadə edir? 20 milyon deyirik. 20 yanında deməli siz 20 milyon. Milyonda 6 sıfır var. 3, 3. 20, bu da milyon. Deməli, bu ola bilərmi? Deməli, 7 sıfır olmalıdır burada. 7, bu 3, 3 olmaz. 2, 4, 6 olmaz. 2, 5. 5 sıfır, 3, 4 sıfır. Budur bax, deyə bəndir. 2-ni 1-ə vurasınız. 2 yanına da sıfırlar artırırsınız. Yəni həmin bu cavab alınacaq. D bəndi. Keçək 12-yə. 12. Deməli, Vaqifin əlində 9 dənə 20 qəpiklik var. O qəpiklikləri göyə atdıqda xəritə üzü düşən 20 qəpiklərin sayı şəkil üzü düşənlərdən 2 dəfə çox oldu. Xəritə üzü düşən 20 qəpiklər cəmi neçə qəpikdir? Aha. Burada şolar. Hamısı 20 qəpiklərdir. Ayrı 20 qəpik yoxdur burada. Yəni ayrı pul yox, növ yoxdur. Bu 9 dənə deməli qəpik pul var. 20 qəpik var. 20 qəpik. Bu ovcundadır bir daha. Bunu atır havaya. Havaya atır, ucu stolun üstündə, masanın üstündə fərqli formalara düşür. Deməli, burada xəritə üzü düşənlər var, bir də şəkil üzü düşənlər var. Xəritə üzü düşənlər, bir də şəkil. Aha. Burada deyir ki, o qəpiklər göyə atdıqda xəritə üzü düşən 20 qəpiklərin sayı şəkil üzü düşənlərindən 2 dəfə çox oldu. Şəkil üzü düşənlərin sayını bilmirik. X yazsam, X. Xəritə üzü düşənlər bundan 2 dəfə çox olduğu üçün 2 vurulsun X olacaq. Aha. Biz də bilirik ki, bir dərə tənlik qura bilərik. Bu qəpiklərin cəmi 9-9-a bərabərdir. Yəni 2x-in üstünə x gəlsəm 9-a bərabər olacaq. 3x edir, 3x bərabər 9. Burada x məhsul vururuq. Məhsul vurur tapılsa hansı mənim vuruğa bölürsüz. 9-u 3-ə bölürsüz, x-ə bərabər olur 3. X-də nəyə işarə etmişdik? Şəkil üzü düşən 20 qəpiklər. Bizə deyir ki, xəritə üzü düşən 20 qəpiklərin cəmi neçə qəpikdir? Xəritə üzü düşənə bulardır. Bunu tapmaq üçün 2-ni vuracaqsınız 3-ə, x-in yerinə 3 yazırsınız. O da olur 6. Demək 6 dənə xəritə üzü düşənlər var və hər bir qəpik pulun qiyməti 20 qəpikdirsə, 6-nı vururuq 20 qəpiyə. 6-nı vururuq 20 qəpiyə uşaqlar. O da bərabər olur 120 qəpik. 120 qəpiyimiz də 1 manat 20 qəpikdir. 1 manat 20 qəpiyə bərabər. Cavab olacaq B variantı. Bu da sizin həlliniz. Keçək 13-cü. Deməli, 20-yə qədər ədədlər çoxluğunun 2-yə, 4-ə, həm 2-yə, həm 4-ə bölünən ədədlər çoxluğunu Venn diaqramına təsvir edin. Edək, nə deyirik? 20-yə qədər ədədlər çoxluğundan 2-yə bölünənlər, 4-ə bölünənlər, həm 2-yə, həm 4-ə bölünənlər deyir. Birinci 2-yə bölünənlər qeyd eləsək. 2-yə bölünənlər. 2-yə yazın, bəs edir. 2-yə bölünənlər ən kiçiyi 2-nin özüdür. 2, 2-2 artacaq. 4, 6, 8, 10, 12, 14, 16, 18, bir də 20-nin özünü götürürük. Bir də 4-ə bölünənlər deyir. 4-ə. 4-ə bölünənləri 4-də başlayacaq. 4. Burada da 4-4 artırsın. Neçə bölmədən söhbət gedirsə, o qədər ədəd qədər artırırız. 8, 12, 4-4 artırırıq. 12-sı 4 gəlir, 16, sonra 16-sı 4 gəlirsiniz, 20. Aha, 4, 8, 4, 16, 20. İndi eyni Venn dairələrini çəkirik. Kəsişən eyni Venn dairələri. Bu dairələrdən biri 2-yə bölünənlərdir. 2-yə bölünənlər. Qısa yazdım, 2-yə bölünənlər. Bir də 4-ə bölünənlər. Bax, bu isə yalnız 2-yə bölünənlərdir. Yalnız 2-yə. Bu isə yalnız 4-ə bölünənlərdir.
4'e. Bu hissede her ikisinde bölünenler, her ikisinde bölünenler. Her ikisinde bölünenler daire alsa 4, 4, 8, 8, 12, 12, 16, 16. Bunlar ortadan yazacak. 4, 8, bir de 20 var. 12, 16, 20. Daire almadıklarımızı da buradan yazacağım. Daire almadıklarım burada. 2'de 2'yi buraya yazacağım. 6, 10, 14, bir de 18. Demek 4, 8, 12, 16, 20'ni de ortaya yazmışım. Aha. Burada 4'e bölünenlerde daire almayanlar. Burada hamısı da daire alındı artık. 4'e bölünenler yalnız 4'e bölünenler ile yoktu. Yalnız sırf 4'e bölünenler yoktu. Çünkü hem de 2'ye bölünmüş olur. İşte bu da sizin eğileri verin daireleriniz. Çeşitlilik 14. sualı. Sual 14. Deməli, belə bir əməl verilir. Bölmə əməlində qismət neçə rəqəmlidir? Qismət tapmaq. Bölək də çubuq bölməyə bölək etsin. 111, 0, 111. Bölürük 111-ə. Deməli, bu 1 milyon 110 min 111-dir. 111-də 111 bir dəfə. Çıxdım, qaldı 0. 0 düşürdüm, kömək aldım. 0-da 111, 0-da verilir. Olmadı yani. 1'i düşürdüm. 1 demek de. 1'de 111 yine 0 defa. Yine 1'i düşürdüm. 11'de 111 yine 0 defa. 1'i düşürdüm oldu 111. 111'de 111 bir defa. Bir defa 111'i 111. Cevap 0. Bir de kısmet neyse rəqəmlidir? 1, 2, 3, 4, 5 rəqəmlidir. Cevap C bende. Keçek 15'e. Hansı hasılın qiyməti vahiddən 0,2 qədər azdır? 0,2 vahid, yəni vahid nə demək? 1. 1-dən 0,2 qədər azdır. Uşaqlar, 1-dən 0,2 qədər az deyirsə, yəni 1-dən 0,2-ni çıxaq görək. Nə alınır cavab? 1, yəni 0,8 alınır, sizə göstərim. Yəni, buradan göstərim. 1-dən 1, 1-in vergülü yəni sonundadır. 0,2. Boş qalan yerə 0 artırıram. Ondan 2 çıxdım, qaldı 8. Üzr istəyirəm, 0-dan %98-i mən səhv etdim. 0-dan %98 alınır. Burada eləsini, yəni bir-bir vuracaqsınız. Hansının cavabı 0-dan %98 alınırsa, deməli, cavabımız o olacaq. Deməli, bu oxşur. Çünki 7-dən 4-ə vuran 28, 8-dən qutarır. O bir hamısının sonu ya 5-dən qutarır, ya da 0-dan qutarır. Budur, C bəndidir. 1,4-ə vururuq 0,7-yə. 7-də 4-də 28, 2-də 7-də 1-in 7 ya da 2-də 98. Bunu 0 nəyə vursan 0 edir. Topladıq 8, 9, 0. Burada kəsirsə də 2 dənə ədəd var. Deməli, sağdan sola doğru 2 dənə ayıranda 0,98 alınır. Yəni cavab olacaq C bəndi. Sual 18850 bölək 58. Qismətinin təxmini tapmaq üçün hansı qismətdən istifadə etmək əlverişlidir? Təxmini deyir. 18850. Bu 18850 təxmini ilə yaxındır, mən deyərim 19000. 850 18850 deyir səbəb. 18850 18000-ə görə daha uzaqdır, amma 19000-ə daha yaxındır. Yəni 18850-nin üzərinə 250 gəlsək, 250 gəlsək 19000-ə çatır. 58-də 60-a yaxındır. Yəni 50-dənsə 60-a yaxındır. Çünki 58-in üstünə 2 eləndə 60 eləyir. 58 yəni 50-dən 8% uzaqda yerləşir, amma 60-dan 2%. Yəni D bəndidir. Bu daha məntiqlidir. Bu daha əlverişlidir yəni. Keçdi 17-yə. Bir ədədlə 10, 5-də 1-in cəmi 24-ə bərabər olarsa, bu ədəd hansıdır? Bir ədədlə 10, 5-də 1-in cəmi. Bunu iki üsulla sizə göstərə bilərəm. Bir təliklə, bir də
tam hesab mod edilmiyor. Ədədimiz x-dir, bilmirik necə. Ədəd x-dir. Oldu mu uşaq? Bu ədədin üzərinə, bu ədədin 5-də 1-in gəlsin. Ədədin 5-də 1-in nə deməkdir? X-in 5-də 1-i, yəni 5-də 1 vurursan x deməkdir. Ədədin hissəsini tapanda o hissə göstərən kəsdə vurursan. Cəm nəyə bərabərdir? 24-ü. Burada x-in qabağında 1 var əslində. Məsələn, burada orta vuru çıxarsa, orta vuru çıxarma bilirsiniz daha. Burada qalacaq 7, 1 plus 5-də 1. Bərabərdir 24-ə. Yəni, hər ikisində x-i orta vuru çıxardıq. X vurulsun, bu 1-in yerinə 5-də 5 yazsaq, 5-də 5 plus 5-də 1, bərabər 24-ə. Buradan yazıram indi. X vurulsun, bu edir 5-də 6, bərabər 24. Məhfcu vuruğu tapmasın, hansı məlum vuruqa bölürük. 24 bölünsün, 5-də 6. Ədədə kəsirə bölündə, ədəd olduğu kimi qalır, bu kəsir tərsindən çevrilir, ədədə vurulur. 6-də 5, 1, 4, ixtisar gedir. X-də bərabər olacaq, 4-ü 5-ə vuranda edəcək 20. Belə. Və yaxud da ki, tam hissə modelinə yazası olsa, tam hissə modelinə. Bir də model çəkirik. Aha. Ədədlə, bu ədəddir, axtarılan ədəddir. Ədəd. Bu ədədin 5-də 1-dən söhbə gedirsə, demək 5 bərabər 5-ə bölməliyik. Onun üçün 4 bölücə aparır. 1, 2, 3, 4. 1, 2, 3, 4, 5 hissəyə bölündü. Bu ədəd, bu tam alan qiyməti bilmirik. X yazıram. 2, 2, 2, 2, 2. Demək, ədəd öz oldu 5x. 5x-in üzərinə ədədin, onun 5-də 1-i cəmi. 5-də 1-i deyəndə bir dənəsini götürürük. X. 5-də 1-i yəni bir dənə x. Bərabər 24-ə. 6x bərabər 24. X-i tapmaq üçün 24-ü bölürsünüz 6-ya. X-i bərabər olacaq 4. X 4-dürsə, bu ədəd 5x-i ilə axı. Deməli, bu da bərabər olacaq. 5 vurulsun. X-i yenə 4 yazırsınız, o da olur 20. Belə də düşünə bilərsiniz. Hər iki üsulundan dedim sizə. Məncə sizi qanə edər. 18. 34.572 üstə gələk 815. Çıxaq 815. İfadəsinin qiyməti, hansı ifadənin qiymətinə bərabərdir? Burada 815-dən 815 sana 0 qalır. Daha toplu çıxma ehtiyacı yoxdur. Yəni, bunlar getdi. Qalı təkcə yerdə 34.572. Baxa görə hansı ola bilər? Bu 34.572-yə vursan, bunun 2 qatı olacaq, olmaz. Bu olacaq. 34.572-nin üstündə 0 gələndə elə budur, bax. Bunların fərqi də 0 edir. Cavab A bəndi. 19. 19. Boş xanaya elə rəqəmə yazın ki, təxmini bərabərlik doğru olsun. Mümkün variyyətlər yazın. Demək, 3.2 bu yuvarlaşdırma aiddir. Boş xana yazıblar. Boş xana yuvarlaşdırılıb şuralar. 3.3 alıblar. Deməli, biz yuvarlaşdırma qaydası bilir ki, yəni bu 2-3 olubsa, deməli, bunun üçün yuvarlaşdırıblar. Tələb olunan mərtəbə vaid edilir. Bundan sonra, deməli, 5, 6, 7, 8, 9 gələndə bu bir vaid ayrıdır. Deməli, boş tamam yerinə 5 ola bilər, 6 ola bilər, 7 ola bilər, 8, bir də 9. Bu rəqəmdən biri gələrsə, onda bu 2, 1 vaid ayrıdır olur 3, ondan sonra gələn rəqəmdən 0 əvəz olunur, o da yazılmır. Çünki kəsilsə də sonda 0-lar gələndə yazılmır artıq. Elə rəqəmə yazın, yəni 5, 6, 7, 8, 9 olacaq. Keçdi 20-yə. 5 mm neçə santimetrdir? 5 mm neçə, üzr istəyirəm, metrdir. Şöyle, kiçik ölçü vaidindən, böyük ölçü vaidindən keçəndə bölmək lazım. Mən bunu sizə çıxıməti göstərim. Deməli, ən böyük ölçü vaidi kilometrdir. Burada metr yazılır üçün metrdən başlayıram. Metr, sonra desimetr, sonra santimetr, sonra millimetr. 1 metrimiz 10 desimetr. Deməli, metrdən desimetr keçəndə ona vururuq. 1 desimetrimiz 10 santimetrdir. Deməli, desimetrdən santimetr keçəndə ona vururuq. Santimetrdə, 1 santimetrimiz 10 millimetr olduğu üçün, deməli, santimetrdən millimetr keçəndə ona vururuq. Onda millimetrdən santimetr keçəndə də bölürük. Geri qayıdanda bölürsünüz. Nəyə vurmuşsunuzsa ona da bölürsünüz. Deməli, millimetrdən metrə keçmək üçün 3 dəfə 10-a bölmək lazımdır. 3-dən 10-un hasılı nədir? 1000. Deməli, 1000-ə böləsiniz.
Yəni 3 dəfə 10-a bölmək, yəni 3 dənə 10-un hasilini bölmək deməkdir uşaqlar. Yəni 5 millimetr bərabər 5 bölünsün 1000. Bu 5-in virgülü sonundadır. Yəni virgül şəhsini görmüşsə sonundadır. Mərtəbə aydındakı sıfırlan sayı qədər 3 adım sola sürüşəcək. 5, bu 1 addım. Yerdə qaldı 2 dənə 0. 2 dənə 0 bura artırırsınız əvvəlinə. Virgül buradan qoyursunuz. Ucu virgül şəhsi buradan bura 3 adım yol qət elədi. Başsız bədən olmaq, olmaz axı. Ona görə tam hesab edən 0 artırırsınız. O 0 tam 1/5 nə metr. Cavab olacaq bu. Uşaqlar, əgər videonu bəyəndinizsə kanalıma abunə olmağı, videoya like atmağı və gözəl yorumlar yazmağı unutmayın. Sağ olun. Allah'ım, inşallah gələn videolarda görüşəndək.